Əmir Səidə Məmmədova Lider telekanalından şikayətçidir. Bərəkə Səidə xanım iddia edir ki, Lider kanalında gedən müxtəlif veriliş və konsertlərdə səhnə dekorasiyalarını o qurub və bu zaman özünə məxsus əşyalardan istifadə edib. Amma indi Lider kanalı başda prodüser Zaur adlandırdığı şəxs ona məxsus olan dekorasiya əşyalarını geri verməkdən imtina edir. Mənim bir verilişdə yox, bir neçə verilişdə prodüseri olduğu, Zaur prodüseri olduğu bütün verilişlərdə, Liderin bir çox verilişlərində səhnələri bəzəmişəm, efirləri bəzəmişəm, mənim tarixi əşyalarım geri qayıtmır. Mən orada dekorasiyanı qururdum, mənim tarixi əşyalarım geri qayıtmır. Bir əsirdən çox yaşı olan nəhrəm var orada, bütün əşyalarım heç birini qayıtmır. Lider televiziyasına bütün əşyalarım, hər bir şeyim qalıb orada, heç bir əsas göstərmir. Təbii vermişsiniz və səbəb nə göstərilir? Mən orada vermişəm Zaur prodüserə. O da heç bir ya telefonumu açmır, ya cavab vermir, ya da deyir, axşam gətirib ateliyə tökmüşəm. Mənim ateliyəmə heç kimi heç nə götürməyib, tökməyib. Mən çox xahiş edirəm sizdən ki, mənim əşyalarımı Lider televiziyasından götürsünlər, qaytarsınlar özümə. Bola bağlı müraciət etmişsiniz Lider rəhbərliyinə? Bəli, çox eləmişəm. Neçə gündür, mən 3 həftədir mənim verişlərim oradadır, qaytarmırlar oradan. Konkret hansı verilişləri, adlarını çəkərdim? Səhər proqramları idi, səhər verilişləri idi. Bir də açıq havada konsert verdi Lider televiziyası. Orada da bütün səhnəni bəzədim. Yenə də Zaur xahiş elədi. Əvvəl düzdür, istəyəndə xahiş minnətlə gəlirlər, yalvar yaxarla gəlirlər. Amma mən verişlərimi istəyəndə bunlar mənə telefon açmırlar. Neçə gündür mən əsəbimdən partlayıram, mənim telefonlarımı açmırlar, mənim bütün əşyalarım qalıb Lider televiziyasında. Qiymətləri təxminən nə qədərdir? Qiymət məndə bir dənə antika nəhrə var ki, bir əsrdən çox yaş var. Onun qiyməti yoxdur, deyərdim sizə. Mən xahiş eləmirəm, mən tələb edirəm. Lider televiziyası mənim bütün veşlərimi bu gün mənə qaytarsınlar.